24 yanvar 2025 tarixində səhər saat 8:25-də İstanbulun Kadıköy ilçəsində bıçaqlanan və 9 fevral tarixində xəstəxana həyatını itirən Mahdi Ahmed Minquzinin qatillərinin cəzası 2024 oktyabr 2025-də açıqlandı. Onlar 18 yaşına kiçik olduqları üçün sadəcə 24 il cəza ala bilərdilər və elə də oldu. Ancaq digər iki qatil isə sərbəst buraxıldı. Digər iki qatilin isə sərbəst buraxılması insanları dəli etdi. Çünki onlar cinayətdən sonra heç bir şey olmamış kimi birlikdə gülüb, cinayəti necə işlədiklərini bir-birlərinə göstərirdilər və bunların kamera görüntüləri də var idi. Hətta onlar qatilin evinə gedib birlikdə silahlar ilə şəkil çəkdikləri şəkilləri belə var. Ancaq buna baxmayaraq hələ də onları müdafiə edən, onlar uşaqdır, güldükləri üçün niyə həbsə girsinlər deyənlər belə var. Həqiqətən utanılasıcadır. Əslində niyə həbsxanalara girmədiklərini də bilirəm. Çünki o qədər səbəbsiz yerə insanları həbsə atıblar ki, artıq gerçək suçlular üçün belə həbsdə yer qalmayıb. Həqiqətən, mən həyatımda belə ədalətsiz bir ölkə görməmişəm. Bir zarafata güldüyü üçün həbsə girən adam var və bundan sonra isə bir cinayət işlədiyi halda sadəcə bu qədər cəza alan bir uşaq var. Emre Atakman anası ilə Mahdi Ahmed Minquzin anası Yasemin Minquzi elə eylemlər, boykotlar, üsyanlar etdilər ki, ağlı olmaq əldə değildi. Məhkəmədən sonra Ahmetin xalasına və anası Yasemin Minquzinin sinir krizi keçirdiyini görüntüləri izlədikdə o qədər ağlamışam ki, hələ də ağlamaq gəlir. Yasemin xanım elə ağladı ki, yerə oturub elə ağladı ki, ürəyim parçalandı. Bir də sonra advokat danışanda gəlib güclü bir halda onun yanında dayanmağa çalışır. Qadın titrəyərək ağlayırdı. Ancaq hələ də bu qatilləri utanmadan gülərək çıxırlar. Qatillərin bir məktubu ortaya çıxıb ki, onlar öz dostlarına yazıblar ki, narahat olma, biraz həbsdə yatarsan, sonra çıxarsan. Həqiqətən, onlar sadəcə ölkənin ədalətinə güvənib belə bir cinayət işləyiblər. Yasemin Minquzi kameraların qabağında mən artıq ilahi ədalətə güveniyorum deyir və bundan sonra mən şərhlərə baxdıqda bəziləri ilahi ədalət üçün şeriat lazım, şeriat gəlsin deyir. Həqiqətən, bu qədər mi insafsızsınız? Şeriat ilə bunun nə əlaqəsi var? Şeriat olsaydı, inanın ki, bu ölkədə daha çox cinayət olardı. Bezdirmisiniz insanları, bəsdirin. Özdə utanmadan qatillər vaxtilə Mahdi Ahmed Minquzinin məzarını belə dağıdırdılar. Ancaq advokat dəyişdikdən sonra və bir mafiyanın advokatı gəldikdən sonra hamısı dəyişdi və qorxudan hesablarını belə qapatdılar. Artıq ailəyə təhdid mesajları göndərmədilər. Nəysə, bugün dünyanın ədalətsizliklərindən danışdım. Həqiqətən utanılması bir cəza oldu. Görüşmək üzərə.
yaşındaydım. Bağıra bağıra ben bir şeytan değil, bir melek dünyaya getirdim dedi. Ben Ahmet'i istiyorum, ben Ahmet'i istiyorum. Kıymetli yurtluk ayakkabılar çok kıymetli.